Əsas lazımdır ki, biz fars versiyasından və zərüşi versiyasından uzaqlaşaq. Uzaqlaşanda avtomatik olaraq gəlir öz əslimizə çatırıq. Bu fars bayramı deyil. Niyə? Farslar ümumiyyətlə Novruz bayramını mart ayında qeyd eləmirdilər. Dədə-babadan farslar onu qeyd edirlər iyun ayının 22-sində. Biruni deyir ki, farsların yeni ili iyun ayındadır. Demək, bunların ki, mart deyil. O ki, qaldı, nətər oldu, gəldi, çıxdı bu mart ayına. 11-ci əsrdə Azərbaycanlılar da, bütün türk xalqları da, region türk xalqları da, farslar da həmçinin Səlcuq imperiyasının tərkibində idilər. Səlcuq imperatoru Məsud Şah qərar verir ki, bu bütün xalqlar yeni ili eyni vaxt qarşılamalılar. Göstəriş verir Ömər Xəyyama. Ömər Xəyyam astronomik komissiya təşkil edir və komissiya ilə nəticədə sübut edir ki, türklər qədimdən Novruz bayramını mart ayında qeyd edirlər, bu da 22 marta gəlib çıxır. Bu qərarı verdi Məsud Şah və göstəriş verdi ki, xalqlar irqindən və tarixindən, mahiyyətindən asılı olmayaraq hamı türklərlə bir yerdə yeni il eləsinlər. Onda farslar öz yeni illərini, öz Novruzlarını iyun ayından götürdülər, gəldilər qoydular mart ayına. Ona qədər bizim bayramımız sadəcə bayram adlanırdı. Onlar da birləşəndən sonra farslarla türklərin bayramı eyni günə düşəndən sonra bu iki ad oldu. Novruz bayramı.